Salam. 46 ölkənin diplomatik nümayəndəliklərinin rəhbərlərinin yollandıqları Şuşa səfərinə Rusiya, Fransa və ABŞ səfirlərinin qatılmaması qəzəblə qarşılanıb. Bundan sonra necə olacaq? Müsahibi millət vəkili Hikmət Babaoğludur. Xoş gəlmisiniz. Sağ olun. Hikmət müəllim, qeyd edim ki, əvvəl diplomatlar Füzuli, Zəngilan, Cəbrayıl, Qubadlı, Laçın və Ağdam rayonlarına səfər etmişdilər. Amma belə deyək də, Şuşa zəfəri və Şuşa səfəri biraz ağır gəldi. Niyə? Aslında ben düşünürüm ki, həmsədr ölkələrinin səfirlərinin bu qərarı Azərbaycan cəmiyyətində təəccübdən daha çox sizin ifadə etdiyiniz kimi qınaq və yaxud qəzəb yaratdı. Ona görə təəccüblənmirik ki, biz ATƏT-in Minsk qrupunun həmsədrlərinin fəaliyyətinə bələdik. Uzun illərdir necə fəaliyyət göstərdilər və yaxud necə bir fəaliyyətsizliklə əslində məşğul oldular, biz onu görürük. Və bu addım da, mən əgər bircə cümlənin ifadə etsək, belə deyə bilərəm ki, 1992-ci ildən sonra başlayan, 94-cü ildə mandat alan ATƏT-in Minsk qrupunun həmsədrinin uzun illər göstərdiyi fəaliyyətin məntiqi nəticəsi idi. Və bir daha bizi aydınlatdı. Bəlli oldu ki, ötən illər ərzində Minsk qrupunun məqsədi, problemi həll etmək olmayıbdır. Beynəlxalq hüquqla öz mövqələrini uzlaşdıra bilməyiblər. Birləşmiş Millətlər Təhlükəsizlik Təşkilatının Təhlükəsizlik Şurasının qətnamələri ilə onlara verilən mandatın missiyasını yerinə yetirə bilməyiblər. Ötən illər ərzində daima rəsmi Bakı onların fəaliyyətini tənqid edib. Bir daha bəlli oldu ki, öz tənqidlərində haqlı olubdur rəsmi Bakı və nəticə itibarilə bir daha Azərbaycan ictimaiyyətinə beynəlxalq münasibətlərlə bağlı mühüm həqiqətlər aydın oldu. Bu həqiqətlər ondan ibarətdir ki, beynəlxalq hüququn və yaxud həqiqətin özünün necə olmasından asılı olmayaraq, beynəlxalq münasibətlərinin iştirakçısı olan dövlətlərin hər birinin öz həqiqətləri var. Siz həqiqəti nə qədər onlara desəniz də, onlar onu öz həqiqətlərinlə uyğunlaşdıra bilməyənə qədər onu həqiqət hesab eləməyəcəklər. Bax, biz həmişə danışanda deyirik ki, beynəlxalq münasibətlərdə ikili standartlar, əslində ikili standartlar buradan başlayır. Bəli. Çünki əgər biz, nədir beynəlxalq hüquq? Hamının qəbul etdiyi universal hüquqi dəyərlər sistemidir, eləmi? Tutaq ki, beynəlxalq hüququn tələb etdiyi müqavilələrə qoşulanda, öhdəçilik götürəndə biz əslində hamımız, biz deyəndə bütün beynəlxalq iştirakçılar öhdəçilik götürmüş olurlar ki, hamının qəbul etdiyi və beynəlxalq nizam, beynəlxalq hüquq, beynəlxalq dəyər adlandırdığımız bu hüququ, bu dəyəri biz qəbul edirik. Bu rəsmi belə olur, amma həqiqətdə onların icra olunmasında vəziyyət necədir, biz gördük ki, fərqli olur. Ona görə də mən düşünürəm ki, burada əslində bir məntiq vardı. Yəni, ATƏT-in Minsk qrupunun 30 ilə yaxın fəaliyyətinin məntiqi nəticəsi kimi ortaya çıxmışdı Şuşaya getmək səfərinin imtina etmək hadisəsi. Həm də məntiqsizlik vardı obyektiv yanaşanda, çünki siz getməli idiniz. Axı, ATƏT-in Minsk qrupunun həmsədrlərinin həyata keçirə bilmədiyi missiyanı Azərbaycan ordusu həyata keçirdi, Azərbaycan əskəri həyata keçirdi, Azərbaycanın Ali Baş Komandanı və müzəffər ordumuz bu beynəlxalq hüququn tələblərini yerinə gətirdi. Belə olanda doğrudan da siz əgər fəaliyyətiniz dövründə beynəlxalq hüququ əsas götürmüşsünüzsə, onda sevə-sevə getməliydiniz ki, nə yaxşı ki, yenidən bir beynəlxalq hüququn tələbləri təntənə etmiş oldu, haqq ədalət təntənə etdi. Siz bundan imtina edirsinizsə, demək, özünüzü ifşa etmiş olursunuz ki, siz nə beynəlxalq hüquqdan yana olmuşsunuz, nə haqqdan, ədalətdən yana olmuşsunuz, nə də fəaliyyət göstərdiyiniz müddətdə sözün həqiqi mənasında səmimi olaraq bu problemin həll olunmasına kömək göstərmişsiniz. Ona görə də mən düşünürəm ki, bu hüquqi kontekstdə bu şəkildə qiymətləndirilməlidir. Amma bir də məsələnin çox fərqli cəhətləri var. Məsələnin mənəvi tərəfi var, məsələnin diplomatik etika baxımından tərəfləri var. İkili standartlar nöqteyi nəzərindən izah olunan tərəfləri var. Baxın, bir ölkəyə akreditasiya olunan diplomatik korpus nümayəndələri əslində burada qonaq statusundadırlar və məqsəd təmsil etdiyi ölkənin maraqlarınla akreditasiya olduğu ölkənin maraqlarını uzlaşdırmaqdır. Və xüsusən o halda ki, bu maraqlar beynəlxalq hüquqda toqquşmur. İndi baxın, bu üç həmsədri ölkənin səfirləri və yaxud həmsədir ölkələrin, Azərbaycanın maraqları harada toqquşur, hansı beynəlxalq hüquqda toqquşur, heç bir. Çünki BMT nizamnaməsində 51-ci məddəsində də Helsinki yekun aqtında da dövlətlərin ərazi bütövlüyü bütün BMT üzvləri olan ölkələr tərəfindən dəstəklənir. Demək, bizim burada
nə maraqların toqquşması var burada, nə etikanın toqquşması var. Yəni bütün kontekstdə, mənəvi və hüquqi kontekstdə burada uzlaşma olmalıdır. Amma siz nədən imtina edirsiniz? Bu uzlaşmadan imtina edirsiniz. Bu beynəlxalq hüquqa zidd addımlar atırsınız, qərarlar qəbul edirsiniz. Və mən düşünürəm ki, bu əslində bizim ictimaiyyətin bir daha aydınlanması üçün və bizim ictimai rəydə çox möhkəmlənmiş və obyektiv bir qənaət var ki, Minsk qrupunun həmsədrləri bu problemi həll etmədilər və həll etmək niyyətində deyildilər. O tezisi bir daha ispat etdilər ki, doğrudan da biz bu problemi həll etmək niyyətində deyilik. Yəni, baş verən hadisə bundan ibarətdir. Qaldı ki, dediniz, bundan sonra nə olacaq? Bəli, bəli. Heç nə olmayacaq. Azərbaycan özərləri bərpa edibdir. Əslində, bu davranışlar sonraki mərhələdə bizim həmən dövlətlərlə münasibətlərimizin perspektivinə ziyan gətirəcəkdir. Baxın, 44 günlük... Elə o məqama toxumaq istəyirik. Yəni, bundan sonra dövründə. Bu üç ölkə ilə, yəni, təsirsiz ötüşməyəcək axı bu baş verənlər. Baxın, bu bir növ pasiv etiraz idi, doğrudurmu? Yəni, dəvət elədiyi siz də getmədiniz. Bəli. Amma biz bundan daha aktiv və daha agresiv mövqeyini gördük 44 günlük müharibə dövründə. Həmən ATƏT-in Minsk qrupunun həmsədrlərindən biri olan Fransanın mövqeyini gördük, doğrudurmu? Bəli. Ən yüksək səviyyədə, prezident səviyyəsində gah bəyanat verdilər ki, Azərbaycan işğal etdiyi ərazilərdən geri çəkilməlidir. Görəsən, bu sözü deyən zaman Fransanın prezidenti heç baxdımı ki, söhbət hansı ərazidən gedir və bu beynəlxalq hüquqdan kimi aiddir? Görəsən, gözünün qabağına gətirdimi ki, uzun müddətdir Fransa həmsədrlərdən biridir və Fransa özünün israrlı xahişi ilə həmsədrlərdən biri olubdur. Görürsünüzmü? Yəni bu daha aqressiv mövqe deyildi. İndi tutaq ki, bu neytral pasiv mövqe hesab edək buna. Pasiv etiraz deyirlər buna diplomatiyada. Belə başa düşək. Və yaxud Amerika Birləşmiş Ştatları və yaxud digər həmsədr ölkələr. Bax, üç həmsədr ölkədən söhbət gedir. Bunlar həmən həmsədr ölkələrdir ki, hər üçü Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının 5 daimi üzvlərindən üçüdürlər. Bunlar müharibə dövründə nə etdilər? Bilirsinizmi? Təhlükəsizlik Şurasının qətnamələrini dəyişməyə cəhd etdilər. Ancaq onun Təhlükəsizlik Şurasının gündəminə gəlməyə kim mane oldu? Həmsədr olmayan başqa bir ölkə, Böyük Britaniya. Gördünüzmü? Demək ki, münaqişə davam etdiyi dövrdə müxtəlif formada problemin həll olunmaması üçün cəhdlər daha çox olub, nəinki olunması üçün. Müəyyən istisnalar əlbəttə ola bilər. Biz deyə bilmərik ki, heç bir fəaliyyət olmadı və yaxud heç bir təklif olmadı. Bütün bunlar oldu. Amma hər bir işin qiymətləndirən zaman o iş onun nəticəsi ilə ölçülür. Nəticə olmasa demək heç bir iş görməmişsiniz. Ona görə də mən düşünürəm ki, biz o əslində 44 günlük müharibədən dövründə o aktiv etirazlardan keçərək bu pasiv etiraza gəlib çatdıq. Ona görə də əgər o cür aqressiv və aktiv müdaxilə cəhdləri beynəlxalq hüquq müstəvidə cəhd edərək beynəlxalq hüquq manipulyasiya etmə cəhdləri problemlə bağlı ATƏT-in, üzr istəyirəm, Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələri dəyişməyə cəhd etmə təşəbbüsləri əgər baş tutmadısa və bizi yolumuzdan döndərə bilmədisə, biz ərazi bütövlüyümüzü bərpa etdik, bu cür pasiv etirazın da elə bir nəticəsi olmayacaq. Sadəcə dövlətlərarası münasibətlərdə, gələcəkdə biz, əlbəttə ki, bu xoş olmayan bir diplomatik insident kimi yadda qalacaqdır və Azərbaycan əlbəttə ki, bundan sonraki davranışlarında mütləq bunu nəzərə alacaq. Hikmət müəllim, Ukraynanın Azərbaycandakı səfiri Twitter səhifəsində bir paylaşım etmişdi Şuşa səfəri ilə bağlı və bu da ermənilər tərəfindən çox böyük aqressiya səbəbi olmuşdu. Üstəlik, Real TV-yə müsahibəsində keçmiş xarici işlər naziri politoloq Tofiq Zülfüqarov da çox belə sərt olaraq bildirdi ki, yəni əslində biz onları tam izolyasiya etməliyik, onların təşkil etdiyi heç bir tədbirdə iştirak etməməliyik və daha sonra onları bizim rəsmilər də qəbul etməməlidir. Bax, istəyərdim ki, bununla bağlı da. Yəni, bizim reaksiyamız nə dərəcədə sərt olmalıdır? Baxın. Düzdür, artıq biz zəfər, qalib ölkəyik, o öz yerində, amma ki, bax, bu cür münasibətə reaksiya necə olmalıdır? Fizikanın hamı tərəfindən qəbul edilən bir qanunu var. Təsir, əks təsirə bərabərdir. Siz hər hansı bir maddəni nə qədər bərk hissəsəniz, bu da eyni dərəcədə sizə müqavimət göstərəcəkdir. Ona görə də Ermənistan nə qədər aqressiv davranırsa, bir o qədər də o şəkildə ona adekvat olaraq Azərbaycanın aqressiv münasibətini görəcəkdir. Ona görə Ali Baş Komandanımız deyir ki, dəmir yumruq yerindədir. Bilirsinizmi, mən düşünürəm ki, ermənilər diplomatik siyasətdə o kələfin ucunu itiriblər belə deyək də. Çünki bugün xarici siyasət dairəsi başsızdır, diplomatlar ucuna tutma qovulur və yaxud istifa verirlər və s. Məsələ nədən ibarətdir? Azərbaycan ötən illər ərzində öz xarici siyasət strategiyasını müəyyənləşdirərkən çox maraqlı bir və strateji bir istiqamət müəyyənləşdirmişdir. Bu nədən ibarətdir? Ermənistanın dostlarını bizim dostumuza çevirmək. Amma Ermənistan nə deyir? Biz deyir,
Azərbaycanın dostlarını düşmən ilan etməliyik. Gör, fərqə baxın, 180 dərəcə fərq var, doğrudur mu? Bu ünvanla biz nəyə nail olduq? Ermənistanın regiondakı tarixi təbii müttəfiqlərini öz müttəfiqimizə çevirə bildik. Azərbaycan diplomatiyasının gücü bundadır. Diplomatiya bilirsiniz, diplomatiya mümkün olmayanı mümkün etmə sənətidir. Bir neçə gün əvvəl bu diplomatiya günü münasibətilə mən diplomatımız haqqında danışan zaman bunu demişdim. Diplomatiya milli gücün beynidir. Baxın, biz milli maraqlarımız naminə, milli potensialımız və gücümüzü o beyin vasitəsilə necə dəqiq istiqamətə yönləndirdik və nəticə əldə etdik. Ona görə də ermənilərin bu cür agresiv yanaşmaları, Azərbaycanın lehinə danışan sosial şəbəkə iştirakçısından tutmuş, həqiqəti deyən və yaxud sosial şəbəkə iştirakçısından tutmuş, həqiqəti deyən dövlətə qədər Ermənistanın hədəfinə çevrilir. Bu aqressiya ilə onlar heç yenə gedə bilməzlər. Və unutmasınlar ki, aqressiya doğurur. Əgər Azərbaycan bu cür agresiv davranarsa, onların aqibəti necə olacaq, bunu Ermənistanda yaxşı bilirlər. Hər halda bütün bunlar nəzərə alınmalıdır. Bunlar bugün Azərbaycanın və regionun gerçəklikləridir. Bir az əvvəl danışığınıza başlayanda qeyd elədiniz ki, bizim yəni 30 ildə də biz onlardan özümüzə qarşı belə deyək də bir xeyirli bir addım görmədik. Sadəcə olaraq biz sülh yolu ilə məsələnin həllini axtarırdıq. Ona görə də bu müddət bu qədər çəkdi. Və daha sonra təbii ki, onlar tərəfdən açılan bir ateşlə başlayan savaş və bizim 44 gündən sonra aldığımız qələbə, yəni bizim qalibiyyətimiz. Niyə bu üç ölkə? Bilirsiniz mi, dünya siyasətini müəyyənləşdirən ölkələr var. Şübhəsiz ki, bunlardan biri Amerika Birləşmiş Ştatlarıdır, digəri Rusiya Federasiyasıdır və Avropada da avrosentristlərin başçısı, tutaq ki, Fransa və Almanya cütlüyüdür. Əslində biz daha çox bu tarazlığı yaratmaq üçün danışıqlarda avrosentristlərin nümayəndəsi kimi Almaniyanı seçmişdik, xatırlayırsınız. Saat Ətin Minsk qrupun həmsədirlərindən biri Almanya olsun. İndi bax, Avropada Avro-Atlantiklər var, Anglosaksonlar deyirik biz bunlara. Bir də avrosentristlər var, tutaq ki, Fransa, Almanya tandemi var. O dövrdə Fransanın prezidenti israrla xahiş edirdi, mən deyərdim ki, ATƏT-in Minsk qrupunun həmsədirlərindən biri Fransa olsun. Hətta o zaman Böyük Dövlət Xadimi Ulan Hədərəyev demişdi ki, axı sizdə çoxlu ermənilər yaşayır. Siz Ermənistanla çox yaxın müttəfiqlik münasibətləriniz var, dostluq münasibətləriniz var. Siz obyektiv ola biləcəksinizmi? O dövrdə hələ bu missiyanı qəbul edərkən demişdi ki, biz elə... Bilirsinizmi, Jacques nə demişdi? Demişdi ki, biz elə öz dostluq münasibətlərimizdən istifadə edərək Ermənistana təsir edəcəyik. Amma bəlli oldu ki, bu belə deyil, belə olmadı uzun illər ərzində. Ona görə də məhz niyə bu üç ölkə deyəndə, baxın, dünya nə qədər böyükdür ki, orada ikinci bir üçlük olsun, dördüncü, beşinci bir cütlük olsun, üçlük olsun, biz də onlardan birini seçək həmsədir. Yoxdur. Yəni, bugün BMT Təhlükəsizlik Şurasının 5 daim üzvü var, onlardan 3-ü ilə Almaniyadır, Fransadır, üzr istəyirəm, Fransadır, Rusiyadır, Amerika Birləşmiş Ştatlarıdır, doğrudur mu? Belə olan halda bizim regionumuzda hər hansı bir prosesə real müdaxilə imkanları olan ölkələr deyilə bunlardır. Birinci Rusiya Federasiyasıdır, doğrudur mu? İkinci Amerika Birləşmiş Ştatlarıdır, üçüncü Fransadır, tutaq ki, bu kontekstdə real iş görmək və problemi həll etmək potensialı olan ölkələrdə əslində bunlar. Amma çox təəssüf ki, demək, onların davranışları sübut etdi ki, bir daha onlar real iş görməkdən daha çox status-quo-nun qorunmasıyla, problemin həllinin uzadılmasıyla məşğul olublar və nəhayət Azərbaycan özü öz gücünə problemi həll etməyə başlayandan sonra bu üç həmsədr ölkədən birinin yadına düşdü ki, bəs biz qonşuyuq və doğrudan da Azərbaycana qarşı haqsızlıq olub, elə bu məsələdə Azərbaycana bəlkə kömək eləmək lazımdır. Yalnız Azərbaycan öz cəsarətini, öz qətiyyətini ortaya qoyandan sonra, yoxsa niyə problemi 2020-ci ildə həll olundu? Əgər elə 2016-cı ildə həll olunma bilərdi, olunmalıydı doğru. Və 2007-ci ildə Kazan prinsipləri ortaya çıxanda, 2011-ci ildə problemlər həll oluna bilərdi, doğrudur mu? Olunmadı. Demək ki, Azərbaycanın qətiyyəti, cəsarəti və gücü belə bir şərait yaratdı ki, bunu qəbul etmək zorunda qaldır və biz problemi həll elədik. Bundan sonra, əlbəttə ki, biz heç bir ölkə ilə nə diplomatik əlaqələri kəsmək fikrindəyik, nə heç bir ölkəyə tutaq ki, qarşı agresiv davranmaq fikrindəyik Ermənistandan başqa. Çünki o agresiya bizdə də ciddi agresiya yaradacaqdır. Ona görə də yaxşı olar ki, həmən bu üç ölkə bu cür pasiv etirazlar və yaxud diplomatik etirazları bir tərəfə buraxsınlar. Daha çox fokuslansınlar regionda bir sülh əməkdaşlıq
mühiti yaratmağa. Çünki doğrudan da onların əlində hələ də real alışaqlar var. Bəs Hikmət mən, bəs məsələ belə mövqeyə görə onların Azərbaycanda nüfuzu aşağıdır və bu səfərdən sonra da, yəni doğrudan gözdən düşürlər. Burada axı xalq da var. Əlbəttə Azərbaycan xalqının da mövqeyi var axı. Şübhəsiz ki, hər bir dövlət dövlətlərarası münasibətləri quran zaman mütləq milli iradəni nəzərə alır. Xalqın mövqeyini nəzərə alır və ona uyğun davranır. Və yaxud heç olmasa, sırf diplomatik etika baxımından hesab edir ki, mən arxada başqa cür davransam da, publik olaraq elə davranmalıyam ki, ictimai təqdir qazanım, ictimai rəğbət qazanım. Ona görə də diplomatik missiyada, xüsusi bir missiya ayrıca nədən ibarətdir? Təmsil etdiyi ölkənin mədəniyyətini təbliğ etmək, ədəbiyyatını təbliğ etmək, beləliklə geniş kütlədə, o humanist kütlədə, sivil kütlədə bir öz ölkəsinə qarşı rəğbət yaratmaq. Axı siz əgər açıq şəkildə bu qədər nümayişkarənə formada imtina edirsinizsə və elə bir hesab edirsiniz ki, elə heç kəs buna fikir verməyəcəkdir və Azərbaycan mətbuatı bundan yazmayacaq ki, niyə bu üç ölkənin həmsədr ölkələrinin diplomatları getməyədi, bu gizli qalmayacaq ki. Əlbəttə. Ya, indi baxın, ciddi ölkələr və özünə hörmət edən ölkələr buna bir izahat verməlidirlər. Bu və digər şəkildə. Qoy bir qədər bəhana kimi görünsün, amma hər halda İctimai rəydə bir bərayət qazanmalıdırlar ki, bundan sonra ölkələrimiz arasında münasibətlər davam etsin və yaxud yaxşılığa doğru istiqamətlənsin. Hələlik biz onlarda bu cəsarəti də görməmişik, amma mən düşünürəm ki, vaxt çatacaq ki, onlar bunu edəcəklər. Çünki başqa çıxış yolu yoxdur. Azərbaycan ciddi ölkədir. Azərbaycan Avropa İttifaqı ölkələri üçün ciddi partnyordur. Azərbaycan NATO çərçivəsində əməkdaşlıq istiqamətlərini ABŞ-la müəyyənləşdirir. Azərbaycan Amerika Birləşmiş Ştatlarının yaratdığı antiterror koalisiyası çağırışına ilk qoşulan ölkələrdəndir. Bilirsiniz, 2001-ci il o 11 sentyabr hadisələrindən sonra belə olan halda biz də bunu tələb edirik. Dünənə qədər indi hələ Amerika Birləşmiş Ştatları Əfqanistandan qoşunlarını çıxardır eləmi? Bəs o qoşunun təchizatında, təminatında xüsusi taborla təmsil olunmaqda Azərbaycan orada iştirak edirdi axı. Çünki niyə? Doğrudan da hesab edirik ki, qlobal terror var. Azərbaycan buna qarşı olmalıdır və ABŞ-ın bu antiterror koalisiyası çağırışında ona qoşuldu. NATO çərçivəsində əməkdaşlıq etdi. NATO yüklərinin şərqə daşınmasında öz hava koridorundan, digər nəqliyyat koridorundan istifadə etməyə icazə verdi. Mən düşünürəm ki, bütün münasibətlər qarşılıqlıdır hər halda. Amma yenə də qayda o məsələyə ki, ciddi dövlətlər mütləq ictimai rəyi, xalqın iradəsini nəzərə almalıdırlar. Bundan hesablaşmalıdırlar. Bilirsinizmi, bir də sonuncu cümlə nəyi demək istəyirəm? Biz nə qədər ki, güclü dövlətlər özlərinin həddindən artıq güclü hesab edirlər, onlar bu oyunu yaxşı oynayırlar. Səhvə yol verdilərsə, bilin ki, demək onlar artıq qarşılarında güclü bir dövlət görürlər. Bu mənada bu bizim üçün həm də bir qürur vericidir ki, artıq Azərbaycan o qədər güclüdür ki, onlar bax bu cür səhvlərə yol verirlər. Təşəkkür edirəm. Buyurun. Çox sağ olun ki, gəldiniz, fikir bildirdiniz. Qeyd etmək istəyirəm ki, işğaldan azad olunan torpaqlar bizim 30 illik həsrətimiz, 44 günlük vətən müharibəmiz, bu müharibədə çaldığımız zəfər və işğaldan azad olunandan sonra bu torpaqlara olan səfərlər Azərbaycan xalqı üçün çox önəmli və həssas bir nöqtədir. Ona görə də düşünürəm ki, artıq böyük dövlətlər də bu həssas nöqtənin fərqindədirlər və ona görə də çalışırlar ki, bizə bu tərəfdən toxunsunlar. Amma biz yenə də güclüyük, qalibik, ona görə də heç ruhdan düşməməliyik. Əksinə, çox ağıllı bir diplomatik üsulla bu fikirlərə cavab verməliyik. Qeyd etmək istəyirəm ki, müsahibim millət vəkili Hikmət Babaoğlu idi. Sağ olun, salamat qalın, real izləməyə davam edin.